əndə beşməd olmasın. E, Haqqı demək heç vaxtı yəni e, adamə günah salılmaz. Arif hazılı kifayət qazılıqlı adamdır. Bilmələri lazımdır. Bilməyənlər bilsin. Mən bu ölkədə bax gəli xərimli bir. Iki, Arif hazılı 2 Arif hazılı 3 mən zamanında bularla dəfələrlə dəfələrlə saybələrim olub. Onların danışığını, danışığı var ha. İlman Nəsirov mən professoram deyib çıxıb bu sərək sərək nə bilib prezidentlərinizə baxanda dəniz gülür deməyəndə. Arif Hacının cümlə-cümlə eləcə otur köçür redaktəsiz. Və bu günləri orada baxdım. İndi polemika var ortada. Nədir məsələ? Qarabağa niyə vətəndaşlar köçürülmür. Orda açıqlama verir ki, o Şuşanın dağı demişdi, Şuşa da demiş nümayəndə var. O demiş ki, Allah qoysa 2030-cu il demiş səfələmirəm. Sə 30 ilə, 40 ilə e, bu adamlar Şuşallar, Şuşa, nə bilim, Qubadlar, Qubadlıya nə bilim, adamlar ağdama köçəcək. Bir hüznanda cəmaatın yerini yurdunu orda millətinin yerini yurdunu, atada baba yurdunu, birinə aeroport tikirlər, birinə otel tikirlər, birinə motel tikirlər, orda nə bilim yoncaçılar, nə var, nə nə ehtiyacınız var sizin? Hələ bir məsələ də var. Torpaqlar bölünəndə, torpaqlar bölünəndə o özəlləşmə zamanı. Dadda yazmışdılar ki, Qarabağ qaçqınlarına torpaq payı ona görə verilmir ki, ular qaydanda e, torpaqlar azadlarına orada torpaq payları alınacaqlar. Cəmaatın torpaq payı demək Ondan sonra ne bileyim dede yurdu deme, ata yurdu deme, basıp dikirler orada ağırlarına geleni. Orada hektarlarla, yüz hektarlarla, Arif Bey hamsin dedi, çok da düz de dedi, buradan da teşekkür ediyor. E, yüz hektarlarla, demeli, takıl açılır, ne bileyim ne açılır orada, e, sürülerle, minlerle, onlarla yüzlerle, sürülerle, sürülerle koyun kuzu, camış, inek, arı, her şey, adamlar da orada bir işler görürler. Bunlara mina yoktu. Adamlar köşmeye gelende mina var. adını da böyle minalar temizlenecek falan. Ama mesela onda de değil. Size kim dedi ki? Siz adamların dede baba yurdunu kaytarın. Adamları da farın bak. Ölçün verin. Kvadrat metrinden tipa bu sen bu sen. Adamlar ham özünü ev dikecek. Diyor yok sen daha ne yapıyorsun diyor. Orada diyor 21. asıra uygun şehirler salınır, kentler salınır. Ağıllı şehir, ağıllı kentler de ki. Ağıllı kent, ağıllı şehir salan adamın ilk önce özünün ağıl olmalı. Da. Bak bu boyda rayonlar var. işgal dolmuş rayonlar. Hamısının icra başçısı, polis reisi. Aa, ne bileyim bu tahsil sistem müdürü, ne bileyim ne müdürü. Hamısının bütün rayonun aparatı. Bunlar hele de harda değişsin bilin mi? Tek bir tane icra başçısı azad olunmuş rayonlar hele o rayonlara ayağını koymuyor. Təknik polis rəisi getməyib. Hər yerə də bir adam təyin ediblər. Bu struktur dəyişillər ayrı, məsələ, vətəndaş gedəcək, sizə daxili yoxdur. Bakının dördyan boş çölləri balaca azadlıq verilən kimi bütün Bakının dördyanını adamlar öz hesabına heç dövlətdən bir manat almadan çıxdılar. Deyirlər, "Deyil ki, bəs orada məktəb olmalıdı, nə palqin olmalıdı, çay bağçası olmalıdı." Bakıda çay bağçalarına cəmaad elə uşağı quvabıldı. Ama olsun verin cemaat özünü etki. İçiyle bütün Karabak silecek. İçiyle. Adamlar çişinle dağına size ne var? Çişi. Sen ne profesörsün? Sen bu dayıga yahanı yırtıp ayrı derdiniz var sonra değil. Bu vazir da değil mesela bu çünkü. Tanışır. Değil ne falan? Cemaatin dede yurdu, baba yurdu oradan filan. Siz cemaatin yerini yurdunu yarısını açıp özünüze ne bileyim Ekin biz seyirsiniz. Yarısına koyun otarsınız. da aeroport dikirsiniz. Ne bileyim ne gayrı siz. Düz değil Arif Hacım. Biz bazen bu tənkizat değiliz. Mesela onda değil. Hakikaten doğruları kim deyir Ermeni de olsa, Müslüman da olsa, Azerbaycanlı olsun, Türk olsun. Ne bileyim Yahudi olsun. Açı. Üzü isteyen. İt oğlu it olsun böyle. Adam düzünü değilse, hakikaten değilse. O zaman bunun arkasından kaçmanın da caydırmağın yolu yoktur. Şimdi bakıyorum adam danışır. Böyle böyle el cehennem Siz böhtan atırsınız. Neye böhtan atır? Yaşı bu boyda rayonlar azad olunur. Bir daha diyorum. O tikintiler, o açın şeyleri filanlar, peşmanlar. Cemaatin dede baba yurdu değil oraya. Ve adamlara torpaq payı vermeyeyim siz ki e, azad olunanda size torpaq payı vereceğiz. Yaşı azad olundu. İki yıldır azad olunur. O torpaq açılan o açın yerler, cemaatin dede baba cemaata bölünmeli olan yerlerdir. Siz ne ihtiyarınız var? dünyanın hər hansı bir yerində görsənib ki dövlət zamanında qoruya bilmədi uydurdu yerin, yerin, yerindən yurdundan qaçqın düşən vətəndaşın bu gün bəli sağ olsunlar deyə qaldıq getdik rayonlar bu dəqiqə hələ də deyilənd sözdə biz bilirik ki bizdədir e, vətəndaşa onun özünə ev tiksin, yurd salsın, yuvası alsın. İnkiyafımız e, var. Söhbətə gətirirəm ha o torpaqları alan oğlanlar Burda zillətdədir. O torpaqlara köçməyən adamların ədədə baba yurdunun başı məcillər. Öz elə bil öz dedələrindən qalır. Heç kimin dedəsindən qalmır. Bu Qara Qab torpaqları, Qubadlı, Zəngilan, nə bilim, Ağdam açır uşağ. Heç kimin dedəsini deyil. Orda adamların dədə baba yurtları var. O yurtlara bir daş qoyan adam ondan halallıq almalıdır. Halallıq verilməyən nə qədər ki haram üzərində. Sovet hökuməti haramla qurulmuşdu. Ona görə dağıldı. Haram üzərinə qoyulan hər daş bir gün Allahın köməyiylə, ilahi ədalətin təcəllüsüylə o daş bir gün düşəcək, darmadigar olacaq. Yapa bilmərsiz. Elə bilmərsiz. İndi mən burada ay, Rusiyada bizim vətəndaş orda səngərdə ölərimiz. Tələ, burada sərin işqal dediyiniz ram və o keçişqaldan azad olmuşuq elə azad edədik torpaqlar. E, siz mənə deyin görüm işğaldan için dadadırlar. Bu dəyiş 2030-cu il də hələ şuallar tüfəcək. 2040-a oraları hesablayırlar. 30 il işğal davam elib, bundan sonra da 2030-a bir 10 il, 20 il. 20 il də bundan sonra o 20 ilə də kim böylə kim qalan. Nə qədər ki şuallar şuya Qubadlı-Qubadlıya ağdama, ağdama Zəngilanlı, Zəngilanlı nə bir laçındı, laşına qayıtmıbsa, işğal davam eləyir deməkdir. Onun heç önəmi yox. Oranı işğal edəyənin adı Petrosyandır, Abeziyandır, Sarkisyandır. Ya da Əliyevdir, Vəliyevdir, ya Məmmədovdur. Heç bir fərqi yoxdur. Adamlar yurduna qayıtmınca işğal bitməlidir deməyə